Rusiyada Krakow City Hall'da törədilən terror aktı ilə əlaqədar daha 3 nəfər saxlanılıb. Rusiya mətbuatına istinadən xəbər verir ki, terrorçuların qaçdığı Renault markalı avtomobil onlardan birinə məxsus olub. Saxlanılanlardan digər ikisi isə onun atası və qardaşıdır. Dilovar və Aninçon qardaşları həmçinin ata İsrail İslamov barəsində 2 ay müddətinə mayın 22-sinə dək həbs qəti imkan tədbiri seçilib. Dilovar və Aninçon İslamovlara qarşı artıq ittiham irəli sürülüb, onların atası şübhəli olaraq qalır. Qeyd edək ki, Renault markalı avtomobilin sahibi 23 yaşlı Dilovar İslamovdur. Dilovar və 33 yaşlı qardaşı Aninçon istintak komitəsinə özlərinin gəldiklərini bildiriblər. Сделал.